bir sayılı kliniki tibbi mərkəz fəaliyyətini dayandırıb. Yenyavaz kom xəbər verir ki, bu barədə trendə xəstəxanadan bildirilib. Məlumata görə, kliniki tibbi mərkəzdə doğum ginekologiya şöbəsi tamamilə bağlanıb. Kardiologiya, nevrologiya terapiya şöbəsi, eyni zamanda ümumi reanimasiya intensiv terapiya şöbəsinin də fəaliyyəti koronavirusla mübarizə səbəbindən dayandırılıb. Hazırda kliniki tibb mərkəz olaraq hemodializ xəstələrinə, toksikoloji xəstələrə xidmət göstərilir və yaralanmalar, travmalarla bağlı təxirə salınmaz əməliyyatlar yerinə yetirilir. Bir sayılı kliniki tibbi mərkəz 19 avqustda COVID-19 xəstəxanası kimi fəaliyyətə başlayıb. Həmin tarixdə 31 xəstə var idi. Onların bir qismi evə yazılıb, bir qismi isə cərrahi korpusda müalicəsi başa çatana dək saxlanılıb və daha sonra evə göndərilib. Bütün proseslər mərhələli şəkildə tibbi qaydalara uyğun olaraq həyata keçirilib.